Prezident İlham Əliyev Azərbaycanın Kəhrəman Maraşda tikinti işlərinə aparılması haqqında sazışı təsdiqləyib. Dövlət başçısı Nəqliyyatla əlaqələndirmə şurası haqqında əsasnamənin təsdiq edilməsi barədə fərmanı da imzalayıb. Əsasnaməyə əsasən qurumun 19 vəzifəsi olacaq. Dövlət başçısının digər fərmanı ilə Azərbaycanda fiziki və hüquqi şəxslər tərəfindən yol hərəkəti təşkilinin həyata keçirilməsi ilə bağlı tələblərin məqsədə müvafiqliyi araşdırılacaq.